Salam izleyicilər, hər vaxtınız xeyir. Mən bir sual ayırmışam trigonometriyadən. cosinus kvadrat 39 dərəcə minus sinus kvadrat 21 dərəcə bölmə cosinus 18 dərəcə Beraber ifadesinin kıymetini tapın. Derece azaltma düsturu ile yazacağım ben bunu. A, ve kosinus kvadrat alfa bir işte gel 2 alfa bölü 2 olduğuna göre 39 dereceni 2'ye vurdum. 78 derece. Sinus kvadrat alfa da 1 minus 2 alfa bölü 2 olduğuna göre 21'i 2'ye vurdum. 42 derece. Bile. Ve 2 ortan məxrəc götürüldüyündə məxrəcə düşür cosinus 18-in yanına. Amma yuxarıda nələr baş verir? Birlər islanılır və cosinus 78 dərəcə üstə qalıb cosinus 42 dərəcə qalır. Və cəm hasilə çevrilməlidir. Çünki ixtisar var, kəsr var mütləq hasilə çevrilməlidir və hasilə çevirmə düsturu a + b / 2. 78 + 42 120 / 2 = 60. Vurma kosinus a - b / 2. 78 - 42 36 / 2 = 18 və kosinuson 18-lər ixtisar, 2-lər ixtisar qaldı kosinuson 60 dərəcə, yəni 1/2. -də Bilirsiniz, bu sual rahat sualdı, amma bu sualı seçməkdə məqsədim var. Sizə bir xəbər verəcəm. Bu sual 2 2006-nın 1-ci qrup qəbuludur uşaqlar. Və ona da deyim ki, 2006 bizim yeni dostumuza çevrilir. Bilirsiz niyə? Xəbəriniz varmı ki, 6 tip ə 2006-cı il qəbuldan gəldi birinci qruplara. Yəni ən maraqlısı isə ordadır ki, mən 2006-cı ildən şübhələnmişdim. İnanın, 6-cı gün mən şagirdlərimə 2006-cı il qəbulunu işlətdirdim. Ən maraqlısı isə ordadır ki, mən YouTube-da sizlərlə 2006-cı ildən bax bu sualı 2 gün öncə paylaşmışdım. Bir bunu Bir də parabolu e, şüphələnmişdim. E, ABC-ləri izah etmişdim qaydalarla. Bir də bu sualı izah etmişdim e, və şüpem doğruymuş. Mən sizə indi burdan gələn tipləri göstərərəm. Baxın, birinci qrupda bu bu il, yəni sadəcə rəqəm dəyişilib. 5 bizdə idi, onlarda 3. Bu 1. İkinci loqarifmik bəradərsizlik tip olaraq eyni. 3-cü Baxın, rombon tərəfi və diaqonalarının nisbəti bu 3-ü hələ birində göstərəcəm. 4-cü baxın, qayda taniklaş sistemi, bəli, bu mənim öz izahlarımda da oldu və mənə uğur gətirdi. Elə 5-incisini də göstərəcəm. Baxın, burada düzbucaqlı üçbucuğun daxilinə çəkilmiş çevrəsinin radiusu iştirak elədi bu distur. Belə. Hələ bundan əlavə bunu da deyəcəm ki, bu İSİD-in sınavlarında iştirak edə bilən müstəvidən qaldırılmış bir pindikulyar. Yəni uşaqlar həyə zaman demişəm, dinamikanı işləməyə davam edin. Bu bir ay ərzində əziz abiturientlər, dinamikaya mütləq yer ayırın. Hələlik